Hər vaxtınız xeyir olsun. Bugünkü tortumu sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, bu tortumdan da yararlanacaqsınız və dəstəyinizi əsirgəməyəcəksiniz. Xanımlar, tort həmişə kimi axşamdan hazırlamışam, yığmışam. Tort indi isə üzərinə qanaşlayıram. Digər videolarımda yığma qaydasını çox izah etmişəm. Axır videolarda odur ki, bunu etmirəm. Əgər sizə çox maraqlı gəlirsə, yığılma qaydasını da çəkərəm. Tortun tərkibi plan 1-dir. Çəksiz şişulu 200-dür. Tortu tam qanaşlayıb soyuducuya yerləşdirirəm. Biraz bərkdikdən sonra çıxardıb yenidən bir dəfə qanaşlayıram. Tam qanaş bərkdikdən sonra üz qat kremini və yaxud da şəkər xəmirini örtürəm. Onsuz da soyuq tortun üzərinə qanaş çəkəcəyin o dəqiqədə donur. Ancaq yenidən hökman və hökman soyuducuya girməlidir ki, tam bərkisin. Qanaşın resepti də kanalda var. Daxil olub izləyə bilərsiniz. Qanaşla işləmək daha rahatdır, xanımlar. Odur ki, sizə də tövsiyə edirəm. Artıq hər tərəfini qanaşladım, soyuducuya yerləşdirib, bir də çıxardıb, bir də üst qanaşı çəkirəm. Sonra isə tortun üzərini kremləyirəm. Kremimiz qaymaqlı kremdir. Xanımlar, sual verirsiniz ki, siz qaymağı çalarkən çox yumuşaq olur. Yəqin ki, əvvəlcədən soyuducuya yerləşdirmirsiniz, onun üçün də qarmağınız o qədər də möhkəm alınmır. Azından 1-2 saat soyuducuda qalmalıdır. Məndə isə hətta bir neçə gün qalır. Mən qarmağı alarkən demək olar ki, hamısını soyuducuya yerləşdirirəm, elə oradan da çıxardıb işlədirəm. Əvvəlcə mikserin vam xodunda, sonra isə gür xodda çalıram, bu cürə möhkəm bir krem alınır. Bunun hər bir tərəfini kremlədim. Kənarlarını tam hamarlamıram. Çünki kənarlarına rəng vuracam. Rəng vurmasında asan yolunu indi sizlərə izah edəcəm. Artıq kremləri yığıb götürürəm. Bu da spatulanın üzərinə 2-3 yerdən rəng əlavə edirəm. İşlətdiyim rəng də bu rəngdəndir. Sonra isə bu qayda ilə gəzdirirəm tortun kənarlarına. Hətta tünd açıq bir neçə rəng əldə etmiş oluruq. Budur. Asan yol. Tam hamarladım. Üzərindəki artıq kremi də yığıb götürürəm. Tortumuz artıq demək olar ki, ideal bir formadadır. İndi isə keçirik tortun dekorlanmasına. Düyük ağzının istifadə etmək, necə qurutmaq lazımdır, dekorunun videosu var kanalda, daxil olub izləyə bilərsiniz xanımlar. Budur ki, hazırlanmasını çəkmədim. Kənarlarına bu qayda ilə kandürün əlavə edirəm, kandürünü də spirtlə isladıram. Xanımlar bəziləri sual verir ki, su ilə və yaxud da yağla. Xanımlar, xeyr, su ilə yağla mən istifadə etmirəm, spirt daha əlverişlidir, tez uçur. Yayılmır. Suyla və yaxud da yağla kandürünü isladarkən palçıq kimi olur, yayılır hər bir tərəfə, səliqəsiz olur.
Eyni qayda ilə digər dekorları da kandürünləyirəm. Kandürün burada daha gözəl görsənir. Biraz da möhtəşəm olur. Aşağı hissəsində də eyni qayda ilə dekor yapışdırıram. Şokolad şarları da tortun üzerine yerleştirip sonra ise onları da kızılı kandürünle renkliyorum. Kandürün tortun üzerine biraz da güzellik katır. Bu da gördüğünüz gibi gözünüzün karşısında bir dakika tortun güzelliğine biraz da kandürün güzellik kattı. Mühteşem bir dekor alındı. Sonra isə tortun kənarlarına müştərinin rəy sözlərini yapışdırıram. Biraz da tortun üst hissəsinə qızılı mirvari səpirəm ki, tort biraz da gözəl və yaraşıqlı görsənsin. Belə bir balaca bir qızcığazımız üçün hazırladığım tort da yekuna çatdı. İnanıram ki, bu videomdan siz de yararlanacaksınız. Bir de onu deyim ki, düyü kağızını soruşursunuz ki, haradan elde etmək olar. Şirniyyat ləvazimatları mağazalardan da soruşun. Böyük marketlərdə də olur və yaxud da internet mağazinlərdən də elde edə bilərsiniz. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsa çox məmnun olaram. Like düyməsini basmağı unutmayın. Allah'a emanet olun. İnşallah yeni videolarda görüşene kadar.